Vətəndən pay olmayır. Sözləri Cabir Novruzun, musiqisi Faiq Sücəddinovundur. İfa edir Respublikanın əməkdar artisti Aybəniz Haşımova və Sənət Akademiyasının tələbələri. Cənab Prezident, hörmətli Mervan xanım, əziz qonaqlar, xanımlar və cənablar, Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərində 5-ci Xarı Bülbül Beynəlxalq Folklor Festivalının açılış mərasimi sona çatdı.
Hər havasıyla, hər halıyla gözəl, füsünkar Şuşamızda, Qarabağımızda, möhtəşəm tədbirlərdə görüşmək ümidi ilə diqqətinizə görə çox təşəkkür edirik.